Ermənistan-Azərbaycan dövlət sərhədinin Laçın rayonu sahəsində əlverişsiz hava şəraitindən istifadə edən Ermənistan silahlı qüvvələrinin kəşfi etdiyi versiya qrupa ərazimizə daxil olub. Bu barədə yeni xəbərə Müdafiə Nazirliyindən məlumat verilib. Azərbaycan ordusunun bu istiqamətdə yerləşən bölmələrinin sayıqlığı nəticəsində qrupun bir üzvü hərbi qulluqçu Artur Kartanyan saxlanılıb. Qrupun digər üzvləri geri çəkilərək ərazini tərk edib. Diversantın saxlanıldığı ərazinin koordinatları 8610021, 4387428. İlkin araşdırmalara görə düşmənin kəşfiyyat diversiya qrupunun tapşırığı ərazilərimizin minalanması olub. Hazırda qrupun saxlanılan üzvü haqqında məlumatlar dəqiqləşdirilir. Rusiya Prezidenti Vladimir Putin ölkənin Təhlükəsizlik Şurasının üzvləri ilə müşavirə keçirib. Xəbər verir ki, bu barədə Kremlin mətbuat xidməti məlumat yayıb. Görüş zamanı kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının sammitinin yekunları müzakirə edilib. Eyni zamanda G20-nin yekunları və Xarici Kəşfiyyat Xidmətinin direktoru Sergey Narışkinin ABŞ-ın Mərkəzi Kəşfiyyat İdarəsinin rəhbəri Ulyan Börs ilə İstanbulda keçirdiyi görüş barədə fikir mübadiləsi aparılıb.